Bugün Nimişli rayonunda yeraltı təkanlar baş verib. Respublika Seismoloji Xidmət Mərkəzindən verilən məlumata görə ilk təkan səhər saatlarında saat 08:49-da qeydə alınıb. 25 kilometr dərinlikdə baş verən 5,6 magnitudalı zəlzələ 4 bala yaxın hiss olunub. İkinci yeraltı təkan 3,9 magnituda da 22 kilometr dərinlikdə olub. Saat 11:51-də qeydə alınan üçüncü təkanın dərinliyi 28 kilometr magnitudası 4,1 olub. Zəlzələ yaşayış məntəqələrində 3 bala qədər hiss olunub. Təkanlar zamanı bəzi evlərin divarlarında çatlar əmələ gəlib. Rayon ərazisində ciddi fəsadlar qeydə alınmayıb. Hazırda Rayon Fövqəladə Hallar Komissiyası tərəfindən araşdırma aparılır.